Hoş gördük sizleri aziz Lider kanalında instrumental alem verişi benim təqdimatımda izleyen tamaşaçıları salamlayıram. Ve ben sizlere dərin teşekkürümü bildirirəm. Çoxlu sayıda mesajlar yazırsınız. Hoş sözlərinizə görə dərin teşekkürümü bildirirəm. Ve siz bilirsiniz ki, bir neçə ay bizim verilişimiz məhz başqa məkandan yayımlanırdısa, mən həmin məkanın rəhbərliyinə öz dərin təşəkkürümü bildirirəm. Hər cür şərait yaratdıqlarına görə çox sağ olsunlar. Və bu günləri isə tam başqa məkanda məhz Lider kanalının rəhbərliyinə başda Ədalət mənim olmaqla dərin təşəkkürümü bildirirəm ki, gözəl bizim üçün şərait yaradıb və biz də çalışarıq inşallah bu etimadı doğrulduq. Bildiyinizə görə keçən il Möhtərəm Prezidentin sərəncamı ilə alim, şair İmadəddin Nəsimin 650 illiyi qeyd olundu. Və Mədəniyyət Nazirinin sifarişi ilə əslən Azərbaycanlı Sami Yusifə havalə olundu. Və bu möhtəşəm, deyim ki, layihə haqqında bugünləri söhbətlərimiz olacaq. Studiyada qonaqlarımız da var. Onları mən sizə təqdim eləmək istəyirəm. Yəqin ki, siz onları yaxşı tanıyırsınız. İlk olaraq Respublikanın əməkdar artisti, nəfəs alətlərinin mahir ifaçısı, mənim ona çox hörmət bəslədiyim dostum Şirzad Fətəliyev. Və eyni zamanda Respublikanın əməkdar artisti muğam müsabiqəsindən tamaşaçılarımız onu çox yaxşı tanıyır. Toğrul Əsədullayev. İnstrumental aləm verilişində sizləri görməyimə çox şadam. Və istəyərdim ki, tamaşaçılara salamlayasınız və biz verilişin mahiyyətini onları birazdan açıqlayarıq. Buyurun. Hazır salamlayırıq. Təbii ki, sizin verilişin izləyicilərini, Lider kanalının tamaşaçılarını, izləyicilərini və bir daha sizə uğurlar bu yeni məkanda. Bəli. Düşərli olsun, uğurlu olsun. Hər zaman yəni sizin verilişiniz milli köklərə, milli dayaqlara söykənir və əsl xalqın mənəviyyəti olan milli musiqimizə xidmət edir. Ona görə bir daha xeyirli olsun, təbrik edirəm. Təşəkkür. Sağ olun, canım, müəllim. Sizə təşəkkür edirəm. Tamaşaçılarınızı salamlayırıq və çox sağ olun ki, dəyər verib bizi bugün verilişimizə dəvət eləmişsiniz. İnşallah hər zamanki kimi verilişlərimiz gözəl olub. İndi biz də çalışacağıq ki, biraz da gözəlliyi qataq Allahın köməkliyinə. Təbii bildiniz ki, bu veriliş maarifləndirici verilişdir və keçən verilişlərimizdə də mən qeyd elədim. Məhz bizim ustad sənətkarımız Əlbaba Məhəmmədovla görüşdə möhtərəm prezidentimiz qeyd elədi. Bugünləri musiqilərimizdə çox cərəyanlar var. Pop, rap, caz və s. Ancaq dedi ki, biz milli musiqimizi və biz, belə deyək ki, milli musiqi alətlərimizi, muğamlarımızı qorumalıyıq. Yəni, nə qədər bu cərəyanlar çoxalsa da, biz öz kökümüzə qayıtmalıyıq və bunları biz qorumasaq, kim qoruyacaq? Və bugünkü mövzumuz yəqin ki, tamaşaçılara biraz da aydınlıq vermək üçün bir daha izah edeyim ki, məhz keçən il 2019-cu ildə möhtərəm prezidentimizin sərəncamı ilə İmadəddin Nəsimin 650-liyi qeyd olundu və Mədəniyyət Nazirinin sifarişi ilə məhz əslən Azərbaycanlı Sami Yusifə bu həvalə olundu və belə deyək ki, UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının açılış mərasimində tamaşaçılara həmin layihə təqdim oldu. Çox uğurlu. Və istəyərdim ki, məhz bu uğurlu layihə haqqında siz söhbət açırsınız. Məhz siz 60 nəfər, belə deyək ki, instrumentalçının əhatəsində bu layihə necə əmələ gəldi və istəyərdim ki, bu haqda açıqlama verəsiniz. Buyurun. Buyur. İlk öncə onu deyək ki, doğrudan da
çok mühteşem bir layihədir. Çok ve çetin bir burada işler gedirdi. Siz iştirakçı olmuşsunuz, siz bu detalları yaxşı bilirsiniz. Bəli, iştirakçı olmuşum. Doğrudan da mən istifadə edib efir vasitəsilə orada zəhməti olan hər kəsi təbrik edirəm, çox sağ ol deyirəm. Və bu, bəli, elə bizim millətə, Azərbaycan xalqına məxsusdur ki, hər elə bir çətin işin öhdəsindən gəlmək. Mən elə gəlir ki, elə Azərbaycanlı olmaq kifayət edir ki, bu böyük az bir zamanda. Yəni neçə gün ərzində bu? Az bir zamanda bu boyda böyük layihəni. Mən çox istəyərdim elə Toğrul maşallah o işlərdə yaxşı bir buyurun, buyurun. Zaman, deməli bizim bu 43-cü sesiyanın açılış mərasimi bizə havalə olanda sözün düzü birinci bizim dostumuz, sənət dostumuz Sahib Paşazadə dəvət elədi məni. Yəni ki, ona deyilmişdi. İnandırım sizə ki, burada Azərbaycanın deyərdim ən gözəl musiqiçilərini dəvət eləmişdilər və hər bir orada 60-a yaxın dediyi musiqiçi vardı. Məsəl üçün tar ifaçılarına Sahib Paşazadə rəhbərliyində, kamança ifaçılarına mən, ud ifaçılarına Şirzad. Yox, burada Mirzavad. Burada Mirzavad Cəfərov, nəfəs alətlərinə Şirzad müəllim, ritm alətlərinə Kamran Kərimov. Aşıqlara, Aşıq Samirə, Təyyar Bayramov, Çinara xanım, Çinara xanım, qanun, qanun alət. Cəng alətində Fəzilə xanım. Yəni belə bütün hamına həvalə olunmuşdu. İnandırım sizə ki, bu layihə düzdür. Ümumilikdə bir ay ərzində deyilmişdi ki, belə bir olacaq. Amma ki, sırf bunun məşqləri sırf bir həftə ərzində oldu. Yəni biz hər gün məşqə gəlirdi, bizim qabağımıza bir not qoydular ki, bunu ifa eləməsin. Bu da notlar biz necə deyək, tam başqa bir, yəni deyim, yeni bir əsərlər idi. Sami Yusifin öz bəstələdiyi əsərlər idi. Yəni ona həvalə olunduğuna görə bu. Yəni burada bir dediyimiz kimi maarifləndirici bir ən yaxşı gözəl xüsusiyyəti nə idi? Sağ olsun bizim dövlətimiz. Yəni istər Heydər Əliyev fondu, istər Mədəniyyət Nazirliyimiz ki, sırf Azərbaycanın UNESCO-ya düşən musiqi alətləridir və UNESCO-ya düşən bizim tarixi abidələrimiz idi. Məhz bizim, məsəl üçün, bütün ifa olunan əsərlər hamı birinin adı Qobustan idi. Şirvanşahlar. Atəşşah idi. Sarıgəlin oldu, amma yəni ona ad qoyulmuşdu da. Yəni ki, sırf o məqsəd, Novruz bayramı. Yəni bunlar bələnçi. Bu da o idi ki, yəni sırf bizim insanlar da, yəni orada tamaşaçılar da hiss eləsinlər ki, bu Azərbaycanın UNESCO-ya düşən irs qorunma siyasətində daxil olur. İstər tarixi abidələrdə, istər alətlərdir. Və bizə bu layihə təqdim olunanda, inanırım sizə ümumi götürsək bərə bir həftə, gecə gündüz. Demək, belə çıxır ki, yatmırdınız da. Həqiqət eləyir. Həqiqət eləyir. İnandırım, Süballa, bax, hər gün gəlirdi, saat 11-də verilirdi ki, məşq başlandı. Hətta, üzr istəyirəm, yemək zadı, hamısı ora gəlirdi. Hər şey ora gəlirdi. Bayraç 11-də başlayırdıq, səhər 11-də. Heydər Əliyev mərkəzində. Başladıq, biraz fasilə, sonra yenə də başladıq və sonra artıq gecə biz gedirdik, bunları zaps eləyirdik. Studiyada mütləq o ses şey üçün, Sami Yusufun öz diski üçün məşq eləyirdi. Orada da məşq eləyirdi. Burada da, məsəl üçün, orada məsəl üçün bizi çağırdı, qrup-qrup çağırırdı. Balaban qrupları ayrı. 3-4 saat bu balaban qrupu öz rəhbəri ilə mütləq məşğul olurdu. Yəni, bu hələ bilirdim, biz indi baxırıq bənənsi, indi bir yana da Şirzad müəllimlə danışırıq ki, çox adam baxır bizə, deyir ki, fonoqramma ifa edirdiniz. Deyirəm, valla fonoqramma dördü. Sadəcə biz o məşqdə hələ bir məsuliyyət idi ki, mən gənd edirəm, təşəkkür edirik ki, o cür layihəni bizə həvalə ediblər. Qısa müddət ərzində biz də öz təşəkkür edirik. Mən də təşəkkürümü bildirirəm. Əlbəttə ki, bilirəm ki, sizin ürəyiniz doludur. Tamaşaçılar darıxmasın deyə. Mən hər zaman qeyd edirəm ki, ara sıra biz həmin o gecədən, belə deyək ki, o geniş layihədən biz tamaşaçılara təqdim edək. Həm
baxsınlar, həm də biz söhbətimizi davam edəyik inşallah. Buyurun. Çox gözəl. Yəni, həqiqətən o sözün qüvvəti olaraq fikirləşirsən ki,
tarlar, kemança, balaban, kanon, ne bileyim nara. Yani həqiqətən aşıq sənəti və mən telefonla zəng elədim, Toğruldan xahiş elədim ki, dedim Sahib Paşayevi də dəvət eləmək istəyirəm. Ancaq Sahib Paşayev günləri burada olmadığına görə iştirak edə bilmədi. Əlbəttə ki, orada iştirakçılar çoxdur. İndi biz yəqin ki, bir-bir onların adlarını da qeyd edəcəyik. Ancaq bura hamısını yığmaq mümkün deyildi ki, təbii ki. Və orada iştirak edən bizim gözəl ifaçılarımızı məhz günləri dəvət etmişəm. Onların da hərəsinin öz bu musiqi aləmində öz çəkiləri var. Mənim də onlara xüsusi məhəbbətim var, həm sənətlərinə, öz şəxsiyyətlərinə. Bəli, həqiqətən orada biz istər kamançanın ifasını, bayaqları tamaşa etdik, tamaşaçılar da gördülər ki, məhz Toğrul Əsədullayevin o nəhəng, belə deyək ki, orkestrin tərkibində və bir kamança alətinin ifası doğrudan da milyonlarla tamaşaçıların seyr elədiyi bu layihə mən deyərdim ki, qiymətsizdir. Biziz burada ən ağır yük, belə deyək ki, düşüb ancaq instrumentalçıların üzərində. Əgər mən səhv eləmirəmsə, həqiqətən belədir. Mən, bizdə bilirsiniz ki, xalq çalğı alətləri orkestrda var, elə deyir. Yəni, ancaq bu nəhəngliyində, yəni 60-a yaxın instrumentalçının, özdə milli musiqi alətlərinin müşayiəti ilə belə bir yəni layihənin ərsə gəlməsi və uğurlu tamaşaçılar tərəfindən siz düzgün qeyd edirsiniz ki, 43-cü sesiyanın açılışında yəni doğrudan bütün dünya bunu seyr elədi, baxdı. Doğrudan da belə layihələr Azərbaycanın üçün başucalığı gətirir. Mən hər zaman deyirəm ki, verişimdə dönə-dönə deyirəm və təkrarlayıram ki, əgər bizim bu sahəyə dövlət tərəfindən diqqət qayğı varsa və sağ olsun prezidentimiz, sağ olsun birinci vitse prezident Mehriban xanım, Mədəniyyət Naziri, onlar əllərindən gələni edirlər ki, baxın, sözümüzün əvvəlində danışdıq ki, o UNESCO-nun bəşəriyyətin qeyri-maddi irs qorunması siyahısına tar, kamança, nə bilim, muğamız, aşıq sənəti, xalçalar, kəlağay bu söhbəti, bu məsələni uzatmaq da olar. Bunlar hamısı diqqətdən irəli gəlir. Əlbəttə ki, biz musiqiçilərin, biz ifaçıların öhdəsinə düşən odur ki, biz bunları qoruyub saxlamalıyıq. Və bu günləri bizim bu dekorda da sağ olsun rəhbərliyimiz tarımızı, kamamızı, udumuzu və mən çalışıram ki, məhz instrumentalçıların əməyini, zəhmətini qeyd edim. Hər zaman deyirəm ki, müğənnilər instrumentalçılarsız oxuya bilməzlər. Ələr xüsus yaxşı instrumentalçısız, bilirsiniz. Yəni, ola bilər ki, bu günləri sən muğam müsabiqəsində tanınmısan, yəni sağ olsun vitse-prezidentimizin layihəsi ki, muğam müsabiqəsi ki, sən o 3-4 ay ərzində görsəndin. Ancaq sonra əgər sən peşəkar musiqiçilərin əhatəsində əgər inkişaf edəcəksənsə, bu görsənəcək. Yox, əgər buna sən yol verməsən, inanmıram ki, bu uğuru sən davam elətdirə bilərsən. Buyurun. Hacı, çox gözəl buyurdunuz. Bu çox belə vacib bir məsələdir, bu maarifləndirici, maariflənmə məsələsi. Və bu gənc nəsil çox yaxşı olardı ki, sizin sözün qüvvəti. Bax, o muğam layihəsindən çıxandan sonra ustadlarla, bəli, möhtəşəm ustadlarla əlaqə saxlasın, onlardan bəhrələnsinlər ki, adicə bax, bu konsertin, layihənin təşkil olunmasında orada iştirak edən 60 musiqiçi, instrumentalist, bəli, bunlar elə bil ki, bir-bir seçilmiş adamlardır. Yəni, peşəkar, bəli, bəli, peşəkar musiqiçi. Sami Yusuf sonda yığdı, yəni o rəhbərlərlə bir daha təşəkkürüm bildirdi ki, yəni heç bir həftə də tam olmaz. Tam olmaz. Bu boyda layihəni, hətta özü də təşviş içindəydi ki... Mən 6 ayı eləyərəm bu layihə fikirləşir. Yəni, biraz indi ingilis dili, bizdə ingilis dili bilən də vardı, bilməyən də vardı. Yəni,
danışıq önemli daxı ki bir-biri musiqisi başa düşməkdir. Ama bir güzel bir fikir var ki, musiqinin dili olmur. Bəli. Musiqini elə musiqi dilində bir-biri hiss edirsən və 5-6 gündə bunu həll eləməyi, bu işin bu səviyyədə alınmağı mənə elə gəlir ki, o gənc nəsil də ona baxıb örnək dərs götürür ki, yəni iş istəsən az bir zamanda onu zəhmətlə. Ancaq peşəkarlıq, peşəkarlıqla bəli, o alınmır. Peşəkarcasına olunan iş, bilirsiniz, mən hər zaman deyirəm ki, görək bu sənətdə söz demiş sənətkarlar efir qarşısında söz desinlər, tövsiyə desinlər. Bilirsiniz, bir də görürsən ki, bir cür pis çıxmasın deyəcəyəm, dünənki uşaq dərs verir. Bilirsən, sən nə vaxt gəldin, sənəti öyrəndin ki, sənin, indi sənə sual verirlər ki, nə deyə bilərsiniz? Axı, o cavandı, 2-3 aydır sənətə gəlib, onun deməyə hələ gec, tezdir bunun söz deməsi. O görək sənətdə püxtələşsin. Biz hər zaman deyirik ki, 15 ilə təhsil alır bir instrumentalçı, düzdürmü? Bəli. Ondan sonra öyrənir, ondan sonra yavaş-yavaş öz üzərində işləyir, gəlib çıxır. Bir instrumentalistin yetişməsi 25-30 il. Bəli, bəli. Pratika var həyatda. Yəni, bəli, təcrübə. Ancaq müğənni isə bir gözəl mahnı ilə efirdə bir ay görsənsə olacaq populyar. Ancaq instrumentalçının işi çox ağırdır. Bilirsiniz, bəzi vaxtlar məni təsir edən odur ki, görürsünüz ki, efirlərimizdə üçlük gəlir, ifa edir, üçlük. Tar, kamança və tutalım xanəndə. Mənə təsir edən odur ki, da mən 50 ildir bu sənətdəyəm. Mənim bu söz deməyə yəqin ki, haqqım var. Bir oxuyanın adı yazılır titirdə, belə deyək. Ancaq tar kamançanın adı yoxdur. Axı bu tar kamança bu müşahidə eləməsə, bu tək başına oxuya bilməz axı. Niyə ayrı seçkinliyə eləyirik biz? Tarın da öz haqqı var, kamançanın da öz haqqı var, müğənni xanəndənin də öz haqqı var. Və bu məsələlər məni çox toxunur. Ona görə deyirəm ki, instrumentalçının haqqını tapdalamaq olmaz. Və əlbəttə ki, bu söhbətlərimiz çox maraqlı tamaşaçılar üçün olsa da, biz gəlin bir həmin o layihədən bir musiqi parçasını da qulaq asaq, baxaq, sonra yenə də söhbətimizə qayıdarıq. Çərxəçi xan Məndə sığar iki cahan Mən bu cahana sığmazam Köpəri la məkan Mənə köpü məkana sığmazam Zəmrə mənəm, güneş mənəm Çarına bəncə şeş mənəm Sünnəti görmək yanıram Çünki bəyan Dear Madam Chair.
Bəli, gözəl bir ifaya baxdıq. Orada bayaqları siz düzgün qeyd elədiniz. Respublika Əməkdar Artisti Təyyar Bayramovun ifasını gördük. İndi birazdan bir daha sizə təqdim elədiyim bir faktorda isə Aşıq Samirəni siz görəcəksiniz. Mənim üçün çox xoş gələn odur ki, yaxşı ki bizim bu xalq mahnılarımız ki var, o bayaqları siz düzgün qeyd elədiniz, istər sarı gəlin olsun, istəyir girdim yarım bağçasına və bir də bizim əməkdar artist Sevda xanım. Sevda xanım Ələsbərdə. Və istəyərdim, siz də bu haqda, siz orada, daha yaxşı bilirsiniz. Orada deyir, necə, tək o qədər insan çalışırdı onu, hamı da bir ürək kimi vururdu ki, bu tədbir gözəl olmalıdı. Məsələn ki, Ülviyyə xanım könül vardı orada, Alten ismi xanıma vardı. Bir de bir şey qeyd edeyim size ki, bu rejissor vardı, Andrei Baltenko. Dedi ki, mən dünyanın bir çox ölkələrində belə tədbirlər edirəm. Amma bu cürünü görməmişdim, deyir. Niyə? Deyir, çünki səhnədə əyləşən qonaqlar, özü də hələ, özü dediyi kimi deyirəm, hər rəngdə insan var idi. Yəni, burada qara dərli, zəndli, yəni, hər millətdən nümayəndə vardı və bunlar hamı sakitcə telefonların çıxarıb hamı onu çəkirdi. Heyranlıqla çəkirdi. Və inandırım sizə ki bu maarifləndirici bir şey də bu idi ki, məsəl üçün o bizim Nəsimiyə aid olan qəzəlimiz, məsəl üçün biz siz də Allah'a aid olmuşuz. Biz bir mən deyərdim bu il ərzində bir 20-yə yaxın tədbirdə iştirak eləmişik və hər tədbirin axırında o sığmazam qəzəlini bütün təqdim edirdilər bütün cəmaata, baxmayaraq ki orada biz iştirak edirik, kim iştirak edir və onu. Və bir dənə də şey odur ki, məsəl üçün, mən indi baxırdım, gördüm ki, mən elə evdə üzr istəyirəm. Balacalar, görürəm ki, o qəzəli artıq özləri oxuyurlar. Maarifləndiricidir bir odur ki, artıq balaca uşaqlardan tutmuş böyüklərə qədər sığmazam qəzəlini artıq əzbər bilirlər. Bu da bir təbliğatın bir növüdür. Bu da bir təbliğatın böyük. Çox düzgün buyurdun. Ya, mən demək istəyirəm ki, dünya səhnələrində bizim müqtədir sənətkarlarımız çox olur. Zeynəb xanım, yəni mən uzun illər Zeynəb xanımla dünya səhnələrində, qastrol səfərlərində olmuşam. Alim Qasımov, Ağahan Abdullayevlə. Yəni, böyük sənətkarlarımız olub. Arif Babayev, Hacı Baba Hüseynov, bu sayı biraz da artırmaq olar. Ancaq inandırım sizi, mən bir musiqiçi kimi o layihəyə baxanda inandırım sizi ki, elə bir ki, yerimdə donub qalmışdım. Hətta universitetə gələndə mən doğrula dedim ki, bayaq o sözü dedim, o fonoqramma çalırsınız, yoxsa ki canlı, yadında dedi ki, canlı. Özüm özümə sual verdim ki, doğrudan 60 nəfərlik milli musiqi alətləri, yəni instrumentalçıların bir yerdə toplaşması və gözəl bir nəticə alınması doğrudan heyran edicidir. Bunlar hamı notla idi hazır. Yəni əzbər dilən bir şey yoxdur. Hamının qabağında not var idi. Bəli, indi siz də bilirsiniz ki, mən ara sıra mahnılar da yazıram. Mən bu mahnılarımı yazanda həmişə ruslar deyə, rusca deyə ki, pakanan yazıram. Və o musiqiləri qulaq asanda mənə tələbələr deyir ki, orada bir dənə səhv tapa bilmir ki, deyirəm, o notla çalınmasa da hər bir instrumentalçının öz partiyası var. O dəqiqliklə qulaq asılır, sonra qəbul olunur. Bax, həmin o məsələdir ki, siz notla hamı bir yerdə, sonra təbii ki, axırda Sami Yusif svidən eləyər. Yəni, bu möhtəşəm bir iş idi ki, bir həftə ərzində bu cür işi, nəticəni
Və əlbəttə ki, milyonlarla tamaşaçılar YouTube kanalında bunu izlədilər və doymadan da bu gün də izləyirlər. Gəlin, elə sözümüzün bu məqamında yaxşı olar ki, Aşıq Samirə də orada iştirak eləyib, onun da ifasını tamaşaçılara təqdim eləyək, sonra yenə də söhbətimizə qayıdarıq. Həqiqətən, hər bir şey gözəldir. Aşıq Samirə Mədəniyyət İncəsənət Universitetində bizimlə çiğin-çiğinə çalışır. Çox gözəl ifaçı, belə deyək ki, istedadlı, hər gün öz üzərində, sənəti üzərində işləyən bir ifaçıdır. Və bu möhtəşəm proyektdə də, layihədə də məhz Aşıq Samirəni görəndə mənə də rəzət elədi ki, bax, belə olmaq lazımdır. Yəni, bilirsiniz, bayaqları qeyd elədim o ifaçılardan, məhz Sevda xanım Ələkbərzadəni. Xor kapellası var, bir bacı xanım imanını. Bəli, buyurun. Buyurun. Yəni, Şirzad Fətəliyevin də orada məhz qara zurnanın səsləndirməsi, bilirsiniz, hər bir alətin öz gözəlliyi orada nəzərə çarpırdı. Yəni, Azərbaycanın Mən hər zaman bu instrumental alim verişimdə bilirsiniz ki, nəfəs alətləri olsun, istər simli alətləri olsun, mizrabla çalınan, aşıq. Çalışıram ki, bizim verişimiz maarifləndirici olduğundan bəzən tamaşaçıların bilmədiyi məqamlara toxunuruq. Və bugünkü bizim verişimiz də məhz ona qulluq edir ki, bilirsiniz, həqiqətən biz fikirləşirik ki, nə gözəl alınıb bu layihə, ancaq Hansı zəhmət bahasına? Biz muğam müsabiqələrinə baxırıq. Fikirləşirik ki, nə yaxşı, 20 ifaçı gəldi, hər gün biri oxudu, getdi, yəni dəyərləndirildi. Ancaq bu 20 ifaçı hardan gəldi? Əlbəttə ki, bizim ekspertlərin rayonlara getməsi və onları bir-bir axtarıb baxması. Bəli, istedadlılar, gənclərin seçilməsi. Hamısı bunlar zəhmətdir. Hər gün məhz. Əlbəttə ki, bunlara dəyər vermək lazımdır. Yəni, mənə elə gəlir ki, bizim xal mahnılarımız da elə bu layihədə əgər səslənibsə, bu da fərəhləndirici bir haldır. Girdim yarım baxçasına,
Mən səhv eləmirəmsə, Sevda Rəhbərzadə, bizim gözəl ifaçımız, Respublikan Əməkdar Artisti ifa edib, Sami Yusiflə bir yerdə. Nightshade blooming in my garden, love I found on my way, taking root when all was darkened, scarred in me always, taking root when all was darkened, scarred in me always. Shine, shine, shine on my dark nights, shine a light on me. I've been wandering all my life, now I see the light. I've been wandering all my life, now I see the light. In my mornings, waves have taken what I thought was there. I left you in time forsaken, flowers in your hair. Shine, shine, shine on my dark eyes, shine a light on me. I've been wandering all my life, now I see the light. I've been wandering all my life, now I see the Əlbəttə ki, bunlar hamı sübut edir ki, Azərbaycanın muğamı, hal musiqiləri, təsnifləri özünə məxsusdur. Mən hər zaman deyirəm ki, Qarabağ şikəstəsini Azərbaycandan başqa kim ifa edə bilər? Çünki Azərbaycanın qanında, damarında Qarabağ həsrəti var. Qarabağın o şəlaləsindən gələn o bulaq suyundan içən bizim xanəndələrimiz, ifaçılarımızın zəngulələri harada var? Yəni, yaşasın Azərbaycan musiqisi, muğamlarımız.
çok yaxşı olardı ki elə bax bu verilişlerin sayı çok olsun. Yani sizin verilişinizden necə ki həmişə bizim o musiqi, milli musiqi aletlerimizden danışırıq, ustadlardan danışırıq, gənclərdən danışırıq inkişafından. Yani günlerin bir günündə bu faktoru biz inanırıq və arzu edirəm ki o qara zurnanın sədaları, muğamlarımız məhz Qarabağın cıdır düzündə səslənsin inşallah və instrumental aləm verilişini biz oradan təqdim edək canlı olaraq. Buyurun. Hələ o sözün sözünüzün qüvvəti belə böyük çıxmasın. Dövlətin də o Sami Yusufa verdiyi bir proqram var idi ki, bizim bu alətlər mütləq olsun və o vaxt gördünüz Balabanın ifası həmin necə gözəl alır. Mən inandırım ki, indi Şirzad müəllimi olmayanda o Sami Yusuf deyir ki, mən bu sənətkarı niyə görməmişəm deyir. Mən bu heyran oluram onun ifasının çalışmasına. Yəni bu dediyin təbliğatlar hələ buradan da özü də bir təbliğatdır ki, bizim bir-bir bax məsəl üçün Balabana gör nə qədər orada üstünlüyü verilmişdi həmin konsertdə. Kamançıya gör nə qədər üstünlüyü verilmişdi. İstər başqa alətlərimizə. Yəni tar olsun, kamançı olsun. Dediyimiz kimi bunu tək milyonlar burada baxmadı. Azərbaycan televiziyasında. Bəli, bəli, milyonlar o tamaşaçılar YouTube kanalında. Sami Yusufun YouTube kanalında. Gör neçə milyon. Və inandırım sizə ki, bütün dünyadan bizə də yazırlar. Bilməsə də bir ingiliscə yazırlar ki. Nə qədər ingilislər yazır. İngilislər yazır, bir xarici vətəndaşlar yazır ki, o Sami Yusuf da biz, yəni orada siz deyir bunu, biz bu vaxtayacan belə şey görməmişik. Siz bunu necə eləmisiniz? Yəni bu necə ərsəyə gəldi? Hamı inanmırlar ki, hamı bir həftəyə bu ərsəyə gəldi. Bilirsiniz, bu peşəkar iş idi. Mənə elə gəlir ki, əziz tamaşaçılar, bu haqda saatlarla da tanışsaq da orada möhtəşəm bir layihənin şahidi olduq biz və yaşasın Azərbaycan, bəli, yaşasın bəli. Azərbaycanın xalq musiqisi, muğamlarımız, milli musiqilərimiz, milli musiqi alətlərimiz və biz bu ilə fəxr edirik. Əlbəttə ki, söhbətlərimiz çoxdur, ancaq verişimizin də vaxtı gəlib çatanda mən məcburam ki, sizlərə dərin təşəkkürüm bildirim. Çox sağ olun. Çox sağ olun, vaxt tapdınız, vaxt ayırdınız, gəldiniz. Bizim yenilənmiş bu studiyamızda tamaşaçılarla fikirlərinizi bölüşdürdünüz. Mən arzu edirəm ki, belə layihələrin sayı çox olsun. Amin. Azərbaycan durduqca həmişə zirvələrdə yaşasın. Qismət olarsa, İnşallah, əziz tamaşaçılar, növbəti verişlərdə görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.